İsmayıl rayonunda vətəndaşların etibarından suyu istifadə ederek onlara karşı dəlacızlıq edən şəxs saxlanılıb. Belə ki, polis şöbəsinə müraciət edən rayon sakinleri, özünü vəkil kimi təqdim edən Elman adlı şəxsin icarəyə torpaq sahəsi götürmək, az yaşlara qəyyum təyin etmək kimi vədlər vererek onları aldatdıqları və pullarını ələ keçirdiklərini bildiriblər. Daxil olmuş müraciətlər əsasında keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində dəlacızlıq əməlini törətməkdə şübhəli bilinən İsmayıllı şəhər sakini Elman Xəlilov saxlanılıb. Araşdırma zamanı onun Ağsu rayonunda da vətəndaşların pullarını alaraq dələduzluq etdiyi məlum olub. Əvvəllər məsələn hüquqşünas kimi ərizə alıb yazmışam, bəs deyil. İsmayıl rayon polis şöbəsinə daxil olmuş vətəndaşların çox sayda müraciətləri əsasında Xəlilov Elman Hüseynoğlunun özünü vəkil kimi təqdim edərək müxtəlif işlərdə köməklik göstərəcəyi adı ilə vətəndaşların pulunu ələ keçirməsi barədə Elman Xəlilov saxlanılmış və həmin şəxs barəsində İsmayıl rayon məhkəməsinin qərarı ilə 2 ay müddətinə inzibati həbs seçilmişdir. Əlavə olaraq bildirir ki, Elman Xəlilov barəsində İsmayıl rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Elman Xəlilovun analoji əməllərindən zərər çəkən başqa vətəndaşlar olarsa, bu barədə İsmayıl rayon polis şöbəsinin 020 285 11 89 şəhər 050 280 45 00 mobil nömrələri ilə, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi ilə əlaqə saxlayaraq məlumat vermələri xahiş olunur. Cəmilə Nəsirqızı, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.